этом Калахе? На Лахлах и Сингельсе. Qaxarın polis şöbəsinin əməkdaşları Axçay kəndi ərazisində əməliyyat tədbiri keçirmişlər və bir ədəd Mercedes markalı avtomobil saxlanmış və həmin avtomobilin içərisində olan 5 nəfər şəxsdən birinin üzərindən narkotik vasitə aşkar olunmuş və həmin şəxs Qaxarın polis şöbəsinə gətirildikdən sonra məlum olmuş ki, Salyan rayonundadır.